tamaşaçılar, cəzək görək Elmanla verilişi efirdədir. Verilişimizi qaçırmayın. Niyə? Çünki verilişimizə baxıb bilirsiniz ki, biz bölgələrə gedəndə nə qədər məsrəflə bir gün istirahət eləyə bilərik. Diqqətiniz bizdə olsun, kanalın, belə deyək, pultun düymələrini heç bir yerə dəyişmirsiniz. Bizlə qalın. Hörmət tamaşaçılar, haradasa bir, belə deyim də, bir 30 saniyə bundan əvvəl anons elədiyim kimi Azərbaycanın şimal-qərb istiqamətinə gedirəm və belə deyim, Azərbaycanımızın gözəl turizm mərkəzlərindən biri olan, gəzmək üçün ən maraqlı yerlərindən biri olan Qəbələ rayondayıq. Qəbələ rayonunun Çuxur Qəbələ kəndindəyik. Deməli, Bakıdan Qəbələyə qədər taksi adamın birini gətirir 12 manata. Deməli, 12 manat biz verdik Qəbələyə qədər. Qəbələ mərkəzindən də taksi 10 manata, 10 azeynə gətirir adamı düz Çuxur Qəbələ kəndinə. Cəmi bura qədər bizim 22 manat xərcimiz çıxıb. Hə, 22 manat xərcimiz çıxıb. Uzun incə bir yoldayım. Gidiyorum gündüz gece. Hörmət tamaşaçılar, mən Çuxur Qəbələ kəndindəyəm. Bax, gəzirəm, görürsünüz ki, kənd doğrudan da çox gözəl coğrafi mövqeydə yerləşir. Çox qədimi kənddir. Kəndin sakinləri, kəndin insanları da qədər gülər üzdülər ki, adam istəmir buradan geçsin. Burada hər cürə şərait var turistlər üçün. Hətta onu da deyim ki, Qəbələ Dövlət Tarix Bədii Muzeyi də Çuxur Qəbələ kəndinin ərazisində yerləşir. İndi mən gəlmişəm bura, görək burada nə var, nə yox, düzdür. Mən buraları artıq görürəm, amma hələ operator buraları göstərmir, hələ də göstərmə qoy tamaşaçılarımızı bir az da intizarda saxlayaq. Əgər siz də, bax, bura gəlsəniz, deməli, qoruğun girişində belə bir punkt var. Yaxınlaşırsınız bura, buradan bilet alırsınız. Hər turist 2 manatdır bilet, verdiyiniz ödənişə görə də sizə bilet kəsib verilir və ərazi bir də muzeyə düşür, muzeyə baxacaqsınız. Yəni o 2 manatın, belə deyil, nəzərdə tutulub ki, 2 manat. Bəli, bəli. Çox gözəl, adın sənin oldu Şəhriyar. Şəhriyar, gəl belə eləyək də, mən xahiş eləyirəm, 2 manat da əlavə eləyin bizim məsrəflərə. Sənin 2 manatın, buyur. Aha. Deməli, hörmət tamaşaçılar, bax, 2 manat dəyərində, bax, bu bileti də götürdüm. Hörmət tamaşaçılar, gördünüz ki, bileti alandan sonra mən gəldim hara? Qəbələ Dövlət Tarix Bədii Qorğunun ərazisinə. Və burada bir qardaş var, müəllim var. Gəlin, yaxınlaşaq, tanış olaq. Bax, bu qoruq haqqında görək bizə nə məlumatlar verə bilər. Salam, müəllim. Salam, məşim, xoş gəlmişsiniz. Adınız nədir? Təqdim edin. Mən Şərifov Bəhruz, Qəbələ Dövlət Tarix Bədii Qorğunun direktoriyam. Bax, tamaşaçılarımız görmür, mən artıq görürəm o divarları. O qala divarlardır yəqin ki. Bəli, o qala divarlardır. Mümkünsə gedir. Hələ gedək ora. Belə bu tərəfdən, Bəhruz mən, belə gedək. Hörmət tamaşaçılar, görüntülərdən gördüyünüz kimi biz artıq, belə deyim də, bu qoruğun ərazisində, ümumiyyətlə, mənim bu qoruq haqqında heç bir anlayışım yoxdur. Bəhruz mənim, ümumiyyətlə, bax, bu gördüyümüz divar qalıqlarının, bu qala divarlarının qalıqları ilə bağlı, tarixi ilə bağlı, əhəmiyyəti ilə bağlı məlumatlar verədiniz. Həmin şəhərin qalıqları 3 tarixi ərazidə yerləşir. Antik şəhər yeri, Səlbir və qala. Bu ərazilərin hər üçü də müxtəlif dövrləri əhatə edir. Qala divarları bizim eran 10-cu əsrində inşa edilmiş. Deməli, şəhərin cənub dərvazasıdır. Şəhərin 3 dərvazası olub, ikisi şimalda, birisi də cənubda. Bu gördüyümüz qala divarlarının ortasındakı bu ərazi, bu cənub dərvazası olub. Qala divarları da uzunluğu 135 metr, eni 7-5 metr, hündürlüyü isə 11 metrədək çatan bir qala divarlardır ki, hansı ki, gördüyünüz kimi abal formadadır və o mühafizə məqsədi ilə orada keşişlərin durulması da nəzərdə tutulur. Ümumilikdə Qəbələ şəhərinin qalıqları sağdan Coğulu çay, şimaldan isə Qara çaylı əhatə olunur. Hörmət tamaşaçılar, elə Bəhruz müəllim doğrudan da belə deyim də, elə bizim rastımıza doğrudan da yaxşı ki çıxdı. Bəhruz müəllim çox gözəl məlumat verdi. Biz indi Bəhruz müəllimin köməkliyi ilə gedirik. Bax, ümumiyyətlə, bu qoruq haqqında sizlərə, belə deyim də, maraqlı məlumatlar çatdırmaq.
Deməli, hörmətli tamaşaçılar, bax, bu gördüyünüz ərazi Səlbir ərazisidir. Bu ərazidə arxeoloji qazıntılar aparılır. Belə deyim, bax, bu ərazi haqqında da elə məlumatları Bəhruz müəllimdən öyrənsək, daha mələ gəlir ki, məqsədə uyğun olar. Bəhruz müəllim, birinci sualım. Niyə görə bura Səlbir adlanır? Səlbir sözü nə demək? 552-ci ildə bura 10 min xəzərlər bu məkana köçürdü. Bura Qəbələ Xəzər şəhəri kimi də adlandırılmış o dövrdə. Xəzər tayfalarının arasında Sabir tayfaları olubdu. Belə güman olunur ki, Sabir sözü də elə Səlbir sözünə uzlaşdırılıb elə o dövrdə 6-cı əsrdə, yəni buna uyğun olaraq bura Səlbir ərazi adlanıbdır. Bax, bax, Bəhruz müəllim qeyd elədi. Biz gəldik həmin o Səlbir deyilən ərazinin, o arxeoloji qazıntılar aparılan ərazinin arxa hissəsinə. Müəllim, bax, bura haqqında da məlumatlar verə bilərsiniz. Bax, bura nədir? O şəhərin içəri tərəfidir. Bu isə arxa planıdır və bu da süni yaradılmış göldür. Bura gələn işğalçılar birinci bu süni gölü keçməlidir və sonra bu mühafizə məqsədi qala divarlarını keçməlidir, sonra isə şəhərə daxil olmalıdır. Belə deyim də, hörmətli tamaşaçılar, Bəhruz müəllim dediyi ərazi, bax, süni göl bu hissədir. Hər birinin zəhmət olmasa. Yenə də təbii göllər, təbii sular axarı bugünkü gündə də var, davam etməkdədir. Bəli, su 11-12 metr dərinliyinə yaxın, su hündürlükdə yerləşdiyi üçün və görünür ki, aşağıdan yuxarıya kimi təpə forması formalaşmışdır. Aydındır. Deməli, Bəhruz müəllim, mən bax, belə deyim də, bu qala, bu qorğun üç hissədən ibarət olduğunu dediniz. Yəni, qala hissə, divar hissəsi, o bürc olan hissəsi, Səlbir hissəsi buradır. Antik şəhər yeri, deməli, bizdən, deməli, 3-4 km cənubda qala divarları tərəfdə mən göstərdim. Oradan görünürdü, o həmin ərazi, 50 hektar ərazidir. Şəhər ilk dəfə, ilkən antik şəhər yeri. Şəhər orada yaradılıb, sonradan isə şəhər bu üç tarixi əraziyə köçmüşdür və köçmənin də məqsədi burada yüksəklikdə yerləşdiyi üçün buranın mühafizəsi tam yaxşı əlverişli olduğu üçün şəhər bura köçübdür. Oldu. Müəllim, təşəkkür edirəm, minnətdaram. Bax, bu qısa zaman kəsində bu cür dəyərli məlumat. Çox sağ olun. Oldu. Hörmətli tamaşaçılar, biz isə gedirik, belə deyim də, bax, Bəhruz müəllimin də dediyini eşitdiniz. İndi gedirik hara? Təbii ki, itirdiyimiz enerjini bərpa eləməyə. Deməli, kənddə soruşdum ki, burada harada çörək yemək olar? Dedilər ki, burada Farel Arif dayının kafesi var. Düz dedim, Arif dayıdır. Qırağdan da deyirlər ki, düz dedim. Farel Arif dayının kafesi, bilmirəm, kişiyə niyə Farel Arif deyirlər. Yəqin ola bilsin ki, Farel balığını bəlkə də burada yetişdirir, mən bilmirəm. Süfrə də açıqdır. Bax, belə baxaq görək. Əgər burada süfrə açıqdırsa, elə mən birbaşa oturacam bu süfrədə. Çağıraq ofisiantı da. Bu nədir? Nə gözəl süfrə, nə gözəl süfrə, nə qəşəng süfrə. Çək oradan. Ay, əleyküm əsalam. Nətərsən? Gəl bura, yanıma gəl, yanına qoy, tamaşaçılar səni görsün. Sağ ol, tamaşaçılar da xoş gəlib. Düz eləyirsən. Adın nədir? Elnur. Elnur. Elnur, bu süfrə bizdən ötürü hazırlamışsınız. Mən bu süfrənin altından yürüb üstündən çıxıram. Əcəb edirsiniz, hoş olsun. Bax, Elnur, sənə sual verəcəm. Bax, mən bu kəndə gəlmişəm. Əgər səhər yeməyini, indi səhər yeməyini gəlib burada yesəm. Səhər yeməyini gəlib burada yesəm, yağ, qaymaq, pendir, bal, yumurta, bir də şirin çay. Səhər yeməyi də neçə başa gələr? Neçə başa gələr? 5-6 manat. Yox, 5 manat, 6 manat. 5 manat. Hörmət tamaşaçılar, yəni bu cür ucuzluq hələ görməmisiniz. Adam başına 2 manat 50 qəpik. Yaxşı. Günorta yeməyinə bax balıq sifariş edəsəm, o neçə başa gələcək? Balıq da 5 manat. Belə deyim, soyuq bir uzadlı bir 10 manat civarında. 10 manat civarında. 8 manat, 10 manat. Yəni bu dəqiq deyək. 10 manat. 10 manat. Adam başına 5 manat. Bunları zəhmət olmasa qeyd elə, səhər yeməyi 2 manat 50 qəpik, günorta yeməyi 5 manat. Bəs yaxşı, axşam yeməyinə gəlib, bax, kənd solpasını, bax, bu soyutmasıdır. Bunun qızartmasını sifariş eləsəm, o mənə neçə başa gələcək? Bu da 15 manat. Yəni 7 manat 50 qəpik. Deməli, 15 manat verib bir adam səhər, günorta, axşam yeməyini bu kənddə belə nuşucanla yeyə bilər, düzdür? Bəli, nə vaxt təhsilə gözümüz deyilir. Bax, mən buna 5 manat verəcəm. 10 manat verəcəm. Hörmət tamaşaçılar, balıq həvəskarları, belə deyim, elə veriliş efirə gedən gününün səhərsi, yəni bazar günü, səhər tezdəndən, nə edirsiniz, durursunuz, gəlirsiniz Qəbələnin, çıxır Qəbələ kəndinə, bax belə.
Qalıq nə qədər dadlıdırsa, mikrofon yaddan çıxıb qalıb bir qırağda. Balığın dadına söz ola bilməz. Elnur ardadır. Elnur! Bax, Elnur burada, gəl bur, Elnur. Balığı nə qədər yemişəm sən, gözüm tutulub. Elnuru buradalarda fıran, Elnuru görmürəm. Elnur, əllər bizə sağ olun. Balığını da gözəl pişirmişsizsə, inan ki, mən hələ belə deyim də bu cür dadlı balıq yeməmişdim. Bir də sağ olun ki, dadlı olsan, qonaqların ürəyində olsun. Yenə saxlanıb qonaqlarımızdır. Mən sənə, indi bundan bir də onluq tapıb verəcəm. Çox sağ olun. Elnur, sağ ol əzizim. Təşəkkür edirəm. Minnətdaram. Hörmətli tamaşaçılar, belə deyim də, o balığı yeyib dururdum ki, Elnur əl çəkmədi ki, yox, bizim balıqları görməlisən. Mən də gəldim bura, baxıram ki, balıq deyilən bir şey yoxdur burada. Amma suda tərpəniş var və onu da deyim ki, biz Bakıdan çıxanda hava yadınıza gəlir də, hava sakit idi, günəş var idi bir az da olsa, kənddə yağış yağır, o yağış yağdığına görə də, baxın bura, su bulanlıqdır, ona görə balıqları görə bilmirik. Bir azdan mən özüm şəxsən buradan balıq çıxardacam. Salam əleyküm dayıcan, necəsiz, gəlin yanına götürün, gəlin bura. Özü təqdim edeyim. Xoş gəlmişsiniz. Mən Arif Çuxur qəbilədənəm. Bu obyekt bizimkidir. O mənə dedilər Farel Arif. Bax, bu respublikadandır. Çox gözəl. Bax, indi bütün dünya tanıyacaq. Nəinki respublikamız, bax, Region TV-nin vasitəsilə sizi bütün dünya hamısı tanıyacaq. Farel Arif dayı, hə? Bəli, bəli. Arif dayı. Arif dayı. Neçə ildir bu sənətlə məşğulsuz? 91-ci ildən. Mənim atam rəhmətlik. Sırf balıqçıdır, ixtiyoloqdur. Olub, olub. Elə ondan sonra biz özümüz başladıq balıq təsərrüfatı yaratmağa, balıqçılıqla. Yəni, özüm ixtisasca inşaatçıyam, güləşçiyam, idmançıyam. Hay maşallah. Qursu, belə deyək də, keçmiş. Keçmiş. Esir idman istəsəm. İndi hal-hazırda balıqçılıqla, balıq təsərrüfatından məşğuluq, 91-ci ildən. Arif dayı, mən çox üzr istəyirəm. İcazə verərsiniz balıq. Buyurun, buyurun. Şamonun gətir bura. Bir dəqiqə məlim. Deməli, şama bu cür tuturmuş günə 600-700 balıq, hə? Oğlu. Getdik, gedək gəzək. Görək kənddə daha maraqlı nələr var. Bayaq Bəhriz müəllim qeyd eləmişdi ki, aşağıda Qəbələ arxeoloji mərkəzi var. Bax, bu mənim artıq belə deyim, yavaş-yavaş fonumda görəcəksiniz. Bax, bu gördüyünüz bu möhtəşəm bina, bax, Qəbələ arxeoloji mərkəzidir. Gəlin gedək, burada bir nəfər axsaqqal var. Gəlin tanış olaq, görək axsaqqal kimdir? Salam əleyküm. Necəsiz? Sağ olun. Adınız nədir mənim? Razım sənəm. Burada nə işləyirsiniz? Mərkəzisi, ekskursiyacısı. Bax, belə deyim. Bax, buna deyirlər Cekpot. Mən sözün düzü birinci dəfədir bu mərkəzdə oluram, burada olmamışam. Mirazım da, bizi bax buradakı bu tarixi eksponatlarla tanış edin. Mən müzeyimiz istifadə verilməli 2012-ci ildə. Müzeydə əsasən Qədim Qafqaz Albaniyası ərazisində tapılmış tarixi materiallar qorunub saxlanılır. Bu xahişim indi tanış olaq hemen. Tanış olaq, tanış olaq. Hansılardır arxeoloji materiallar? Avropada arasında aşkarılmış materiallarda Tunç taş dövrünə aid 3000-4000 bizim erdən əvvəl aid qazanlardır, qazan qapaqlarıdır. Sonra 3000-4000 il Tunç taş dövrünə aid bizim avropada arasında aşkarılmış. Nənələrimiz, analarımız o dövrdə bəzək, öz bəzəklərinə fikir veriblər və o dövr üçün o dövrə aid olan qadın bəzək əşyalarıdır. Gördüyünüz kimi mıncıqlardır, antik dövrə aiddir. Əsasən, bunlar, məsələn, katakomba tipli qəbirlərdən aşkarlanmış metal materiallar. Bunlar alın sarma tayfalarının, yəni Dağıstan tayfalarında çox tez hücumlar olub və onların təhsilinin nəticəsində antik şəhərdən deməli, ərazi köçürülüb, olub səhərlərindən bizim məhsilin 70-ci illərində. Mirasim dayı mənə dedi ki, burada bir maraqlı
qəbir var. Yəni doğrudan da çox maraqlıdır. Mən belə bir halla şahid olacağımı heç belə deyim təsəvvür də eləmirdim. Bunlar haqqında nəsə bir məlumat var Mirasim bəy? Yəni bu keçən Səlbi ərazisinin konservasiya işləri aparılarkən kolon əri yeri qazılarkən onun ikinci gedən müddətdə qazmış ərazidən yerin 1 metr 95 santim dərinliyini aşaranıb qəbir küt qəbirdir. Orta yaşlı nəsə təxminən 40 yaşlarındadır. Haradasa ya qohumluq əlaqələri var. Gördüyünüz kimi aralarına qılınç qoyulub 65 cm uzunluğunda qılınçdır və əlavə olaraq bıçaqdır. Yəni onun biraz haradasa qohumluq əlaqələri var bunların. Bunun haradasa 1900-1850 yaşı var. Yəni antik dövr qəbir. 1800 yaşı var. Mirasim dayı, təşəkkür edirəm. Bax, bu qısa zaman kəsində bizə bu cür maraqlı məlumatlar verdiyinizə görə. Çox sağ olun, çox sağ olun. Sizin gəlişinizə biz şadıq. Uzun ince bir yoldayım, gidiyorum gündüz gece. Hörmət tamaşaçılar, Çuxur Qəbələ kəndinin ərazisindəyik. Artıq nə vaxtıdır? Evi danışmaq vaxtı. Görək bu kənddə bir gecə qalmaqdan ötürü evə bizdən nə qədər məsrəf istəyəcəklər, nə qədər məsrəf tələb olunur. Bax, bu evi bizə tərif ediblər. Gedək biz görək. Salam mələkim. Aha, səs gəlir yuxarıdan. Bildiyimiz deyəsən, düşür aşağı. Salam mələkim, Bibizan. Aha, biri oradadır, gəlir. Belə deyim, əziyyət. Bibizan, salam. Onlar ora gəl, ora çıxaq. Elə siz gəlin aşağı, Bibizan. Bir də ola bilər razılaşmarıq, mən qayıdıb gedərəm arxaya. Bir də niyə? Salam, elə kimdir. Özü təqdim edin. Gülxar Səfərəliyeva. Gülxar Bibi, sizə bir dənə sual verim. Bax, bu günləri biz sizin evdə istəyirik, qonaq qalaq, belə deyim də, kirayə götürək, qonaq qalaq, bir gecəlik. Bizə evi kirayə verərsinizmi? Bəli, verərik. Xoş gəlmişsiniz. Həmişə siz gəlirsiniz. Nə qədər verməliyik biz o bir gecəlik kirayədən? 10 manat. Adam başı. Adam birinə 10 manat. Adam birinə 10 manat. Hörmət tamaşaçılar, mən belə deyim, bundan ucuz ev tapa bilməyəcəm. Mən elə həmən dəqiqə yerindəcə ödənişimi edirəm. Buyurun, Bibi. O otağı da belə deyək, mən gedirəm kəndi gəzməyə. Hava qaralanda gələcəm sizin evdə qonaq qalmağa. Sağ olun Gülxar bibi. Mən harasa ola bilər yarım saatdə, bir saatdə hava qaralana yaxın gələcəm. Sağ olun. Da belə deyək də bazarlıq elədi, evi götürdük. Sağ olun. Getdi hörmətli tamaşaçılar. Hörmətli tamaşaçılar, Çuxur Qəbələ kəndinin ərazisindəyik. Bax, belə deyim də, heç bir əlavə şərhə ehtiyac yoxdur. Bu gözəl təbiəti görürsünüz. Kəndi gəzə-gəzə gəldim, çıxdım. Bir müəssisədir, bilmirəm nədir. Gəlin, oxuyaq buranı, görək nədir. Azərbaycan Respublikası Ekologiya və Təbii Sərvətlər Nazirliyi, Su Hövzələrində Bioloji Resursların Artırılması və Mühafizəsi Departamenti, D. Yusifov adına, Dağlar Yusifov adına Qəbələ Qızıl Balıq Artırma Zavodu. Hörmət tamaşaçılar, Qızıl Balıq. Deyirlər, o nağıllarda var, deyir, tora qızıl balıq düşdü, arzu elədin. Gedək görək, bəlkə o qızıl balıqdan elə bizim də torumuza çıxdı. Salam, mələkim. Necəsiz, məlim? Salam, xoş gəlmək. Nə var, nə yox? Məlim, özü zəhmət olmasa təqdim eləyin. Bax, belə tanışmışsınız. Məmməd Oqtay Cühəroğlu, qızıl balıq yetişmə zavodunun direktoru. Yəni, bu gəldiyiz müəssisənin direktoruyam, rəhbəriyam. Rəhbəri olduğunuz müəssisə haqqında tamaşaçılarımıza qısa məlumat verin ki, bax, bu neçə ildir fəaliyyət göstərir? Mənim gözüm. Deməli, bu zavod 1956-cı ildə tikilib istifadəyə verilmişdir. Respublikamızda 2 dənə qızıl balıq yetişdirmə zavodu var. Bu zavodun işi nədən ibarətdir? Qızıl balıq ehtiyatını artırmaqdan ibarətdir. Belə ki, yəni biz burada süni şəkildə kürüdən körpə balıq alırıq, böyüdüb onu Xəzər dənizində olan zavoda təhvil veririk ki, o da bir müddət saxlayandan sonra Xəzər dənizinə buraxır. Bununla əlavə, bizim əsas işlərdən biri də Kür çayında qızıl balığı ehtiyatını artırmaqdır. Yəni bu zavodun işi. Siz
siz nə qədər qızıl balıq, məsələn, bir ayda mı deyim, kvartalda mı deyim, rübdə mi deyim, ildə mi deyim, nə qədər qızıl balıq tökürsünüz, o artırıb verirsiniz o. Biz deməli ildə bir dəfə buraxılış edirik. Biz bu bir il müddətinə körpə qızıl balığı yetişdirib 17-20 qrama çatandan sonra Xəzər dənizə buraxırıq və Kür çayına. İşlədiyim müddətdə 1 milyon 200 minə qədər, yəni 18 il müddətində 1 milyon 200 minə qədər Kür çayına və Xəzər dənizə qızıl balıq bu körpələr buraxılmışdır. Təməl, mənim marağımı nəzər belədir. Bax, orada xanımlar görürlər. Deməli, qızıl balıq texnologiyası belədir. Əgər bu balıqlar ayda bir dəfə seçilməsə, bunlar bir-birini yiyirlər. Ona görə bizim bu xanımlar hər ayda bir dəfə bu camadın bir yerdə o balıqları, baxın, fikir verin siz, mən danışıcı olun fikir verin, seçirik. İrini, xırdanı seçib ayrı-ayrı qəfəslərdə saxlayırıq ki, böyük balacanı yeməsin, bəli. Mən bu xanımlardan olarmı o çömçəni götürüm, bir dənə balıq da mən atırım. Deyim ki, səhər and içəbilirim, hörmət olun, səhər and içim ki, mən də bu Xəzər dənizində bir dənə də olsa balıq tullanacam. 1, 2, 3, 4. 4. 4 dənə balıq getdi. Yox, mən çox götürdüm. 3 də bu. 7. 7. 7. Bu bir dənə 8. 8. Mən indi 2 dənə də atıram. 10 dənə balıq. 8. 9. Birini də... Aha. Bu da 10. Deməli, hörmət tamaşaçılar. Buyurun, Oktay müəllimin izni ilə, nə ilə deyim, Xəzər dənizində gələcəkdə bu 10 dənə qızıl balıq, belə deyim, şəxsən gəzək görək verilişinin aparçısının əlindən getdi ora. Hörmət tamaşaçılar, mən gəlmişəm bu hovuzun yanına, burada baxıram, bu qızıl balıq deyil, bu nərə balığıdır. Nərə balığıdır. Oktay müəllim, bana mənə maraqlı gələn nədir? Axı, siz mənə dediniz ki, bura qızıl balıq yetişdirmə, belə deyim, müəssisidir. Amma burada mən nərə balıqlar da görürəm. Tamamilə düz buyurursunuz. Bu illərim öz işlədiyim müddətdə qızıl balıq üçün praktiki tədbirlər hamısı görülüb, işlər də praktikada böyük iş aparmışam. İndi sizləm, örgənəm, görüm, Qəbələ zonasında Şirin suda nərə balıq yetişir ya yetişmir. Bunun üçün... Bu təcrübə xarakterli. Bəli, bəli, bu təcrübə xarakterli. Oktay müəllim, bax bu şərəfli işdə, bu maraqlı işdə sizə uğurlar arzulayıram. Həqiqi mənada arzu eləyirəm ki, biz mən bir də bura gələndə deyəsiniz ki, biz artıq Xəzər dənizinə nərə balığı da buraxırıq. Allah qoysa. Uzun incə bir yoldayım. Gidiyorum gündüz gece. Deməli, qardaş, gəldi çıxdıq, belə deyim, verilişimizin sonuna. Deməli, getdik kəndi də gəzdik, o balıq fabrikini də gördük, qəşəyimizdə balıqlar orada böyüdürlər və belə deyim, ötürürlər Xəzərə. Maraqlı insanlarla tanış olduq. Doğrudan da turizm üçün çox gözəl kənddir. Gəlib gəzmək üçün, görmək üçün çox maraqlı kənddir. Belə deyim, indi artıq nə vaxtıdır? Yatmaq vaxtı. Pərvin, iki dənə yer var. Biri yerdə, ay sol, biri də burada. Hansını istəyirsən? Buranı, hə, yaxşı, belə deyək, bugün mən sənə xətirlə dəyməyəcəm, mən yerdə yatacam. Yerdə yatacam, belə deyim də, incəsənət qurban tələb eləyib, yerdə. Bura qədər məsrəfimiz, yadımdan çıxıb sözünüzü o qədər məsrəf elədim ki, belə deyim, mənim yadımdan çıxsa da bizim montajçı xanımın yadımdan çıxmaz, artıq o qeyd eləyib kadrın sağ küncünə, yəni görürsünüz ki, kadrın sağ küncündə burada yazılıb məsrəflər. Deməli, gəlib bir gün Qəbələ rayonunun Çuxur Qəbələ kəndində qalmaq, bax, ekranda gördüyünüz məsrəfə başa gəlir. Mən nə vaxtıdır? Artıq uzanıb, yatmaq vaxtıdır. Belə deyim də, mən indi burada uzanım, mən burada uzanım, burada uzanım, mən burada uzanım, birazdan qaldırarsam düşərəm yerə, yaxşı? Ay. Söndür də bunu, gələk mən söndürüm.